Ermənilər xan kəndindən çıxırlar. Bəziləri belə narazı-narazı baxır. Dünən sosial şəbəkələrdə maraqları çəkən bir görüntü paylaşılıb. Xan kəndinin çıxışında Rusiya sülh məramlıları ilə birlikdə dayanan Azərbaycan hərbiçiləri ermənilərin şəhərə giriş çıxışını müşahidə edirlər. Qeyd edək ki, Yaşıl Gələcək Ətraf Mühit Təşəbbüsünün sədri Vahagın Varagyan deyib ki, tezliklə heç kim Artsaxa gedə bilməyəcək. Hətta sadə vətəndaşlar belə ora gedə bilməyəcək. Bu xainlər Qarabağı satıblar, deyə Vahagyan bildirib. Ermənilər xan kəndindən çıxırlar. Bəziləri belə narazı-narazı baxır. Başa düşmək olar olar. Başqasının torpağına soxulan, başqasının malında, dövlətində, torpağında, ərazisində gözü olan sonda bax belə. İşğal etsə də məcbur edirlər onu və torpaqları qaytarır. Bunlar indi gedirlər Xan kəndindən Güman ki Ermənistan tərəfə. Güman ki yoxdur, yəni eyni yoldur Ermənistana gedirlər də. Bu da sürməramlar. Laçın yolu, Laçın dəhlizi, Xan kəndindən çıxış və o tərəfə də Laçın dəhlizinə, oradan da Ermənistana keçid. Xan kəndi də bax bu istiqamətdədir. Erməni maşınları.